Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Mən bugün kokoslu şəkər bura hazırlayıram. Reseptini sizlərlə paylaşmaq istədim. Mənimlə qalın, sonuna qədər izləyin. Öncə qaba un əlavə edirəm. Biraz duz, biraz quru maya. Bir qaşıq şəkər tozu əlavə edib qarışdırıram. İçərisinə kərə yağını dağ etmədən sadəcə əridib əlavə edirəm. Əlimlə yavaş-yavaş qarışdırıb qumaş kimi ovuram. Maç halına gətirdim, dəyərli izləyicilərim. Üzərinə 2 ədəd yumurta sarısı əlavə edirəm. Xama əlavə edirəm. Qarışdırıram. Və aldığı qədər süd əlavə edib, bərk xəmir yoğururam. Xəmiri yaxşı-yaxşı yoğururam. Artıq xəmirim hazırdır. Salafan kloka qoyub dincəlməyini gözləyirəm. Və içliyimi hazırlayıram. Kokos, şəkər tozu əlavə edib qarışdırıram. Artıq xəmirim dincəldi, xəmiri kündələdim. İndi bir-bir kündələri dairə şəklində mərdanə ilə yayıram. Yaydığım bütün kündələri üst-üstə yığdım. İndi hazırlamağa başlayıram. İçərisinə içlikdən, yəni kokos, şəkərli kokos əlavə edirəm. Kənarlarını bükürəm. Elə etmək lazımdır ki, içlik xəmirin kənarına dəyməsin. O zaman yaxşı yapışmır. Bu cür kənarlarını bitişdirib bir-bir hazırlayıb yığıram. Gördüyünüz kimi içliyi çox yığmaq lazımdır ki, şəkər bura yaxşı alınsın. Barmağımla içliyi içəri pısaraq kənarlarını birləşdirirəm. İndi bükməyə başladım. İki barmağımla bu cür basaraq kənarlarını bükürəm. Dəyərli izləyicilərim, həm aşağıdan yuxarı, həm yuxarıdan aşağı bükmək olur. Öncə aşağıdan yuxarı büktüm, indi isə yuxarıdan aşağı bükürəm. Yəni, siz necə bacarsanız fərq etməz. Sadəcə səliqəli alınsın. Yenə aşağıdan yuxarı bükürəm. Sizlərə göstərirəm.
baş barmağımı basaraq bu cür büküb düzəldirəm. Bütün şəkər buralarının kənarını bükdükdən sonra üzərinə naxış vururam. Naxışları incə-incə götürmək lazımdır ki, şəkər buranın üzəri yaraşıqlı görünsün. Dəyərli izləyicilərim, bu cür yaxından göstərirəm ki, sizlər görəsiniz. Görün necə gözəl alındır. Kakos sevənlər, inanıram ki, bu şəkər buranı çox sevəcəklər. Hazırlayıb dadına baxın, çox dadlı olur. Bu cür də şahmat şəkilli də bəzək vururam, gördüyünüz kimi. Budur, dəyərli izləyicilərim, belə də gözəl görünür, yəni hər cürə üzərini bəzəmək olar. Artıq şəkər buraların üzərini bəzəyib qurtardım. Şəkər buraları 100-120 dərəcəli sobada 6 biraz belə qızarana qədər, yəni şəkər bura çox qızarmamalıdır. Pişirdim. Yeni-yeni videolarda görüşənə qədər.